Sumqayıtda Hacı Zeynalabdin qəsəbəsində yerləşən 19 nömrəli məktəbin idman zalında məşqçisi tərəfindən təzyiq görərək ölən 7 yaşlı Fərid Bakarov olayı hələ də gündəmin əsas müzakirə mövzusudur. Məşqçi Mehman Xəlilov artıq həbsdə, körpə isə torpağın altındadır. Bəs biz cəmiyyət olaraq bu olaydan hansı nəticələrə çıxardıq? Psixoloq Vəfa Əkbər məşq zamanı müəllimin bu cür kobud rəftarının arxasında ciddi psixoloji pozuntular olduğunu deyir. Burada ama ciddiyat veya disiplinlik değil. Burada bildiğiniz şiddet idi. Yani müəllim özü psixoloji olarak sağlam olmalıdır. Yani hatta böyle bir ifade var idi ki, kız kimi büyütmeyin, kişidir bu, deyib uşağı asla o cürlükler olunmamalıdır. Yani fark etmez, uşağın bir yaşa kadar cinsiyeti heç bir önem taşımır onun büyümesinde ve onun beden kuruluşunda. Hamısı eyni büyüyür. Yeni yetmeli çağına çatanda onlar bərkimeye başlayır. Yeni yetmeli çağından sonra hatta beden daha çok bərkir. Neyin? Yeni yetmeli vaxtı. Yani uşağa o cür davranarak bu kişi olacak diye, bu kişidir diye necə gəldi, davranılmamalıdır. Ona fiziki o kadar şiddet, ümumiyyətlə fiziki şiddet olunmamalıdır. Güləş üzrə dünya çempiyonu, Yunan Roma güləşi üzrə tanınmış məşqçi Talih Məmmədov isə deyir ki, az yaşlı uşaqlar üçün o cür məşqlərin keçirilməsi və ya təhlükəli fəndlərin edilməsi doğru deyil. Mən ona görə məşqçi deyə bilmərəm. Bu məşqçilərin adına ləkə olası bir hərəkət. Birincisi, o yaşlı uşağa elə fəndlər göstərilmir. İkincisi, sən məşqçi elə bir şey olmalıdır. Uşağın həm psixoloğu olmalıdır, həm valideyn olmalıdır. Hər tərəfli yan uşaqla yaxın olmalıdır ki, sən uşağın hər bir şeyini sən özün bilməlisən. Həmin yaş qrupunu ümumiyyətlə elə bir məşq etməyin düzgün deyilsən. Sən ona oyunları verməlisən, iplə tullama, turnikdə sallanma, bəzi fiziki zəhətli məşqlər, həvəs oyadası bir məşqlər verməlisən ki, uşaq böyüyəndə bezməsin idmandan. Sən uşağı ən azı başa düşməlisən ki, uşaq tərpənmirsə, bunda nəsə bir problem var ki, tərpənmirsən. Əlavə onun üstünə yüklənməməliydin, əlavə yerdən götürüb təzdən yerə çıxmağın, yəni qaçına olmaz, yol verilməz bir haldır. 26 qat dünya çempiyonu, Ağcanavar ləqəbli peşəkar kickboksçumuz Eduard Məmmədov deyir ki, yaxşı olardı övladlarını idmana qoyan valideynlər seçdikləri məşqçinin keçmişini və xarakterini araşdırmış olsunlar. Birinci növbədə valideyn bilməlidir ki, hansı mənim inanı apar. Maraqlamalıdır ki, məşqçi kimdir, məşqçi neyinə məşğuldur, idmandan başqa onun artıq həyat tərzi nədir. İnanda ki, valideynlərdən soruşmaq lazımdır ki, kim neçə vaxt gəlir. Əgər baxırsınızsa, bunun yanında ancaq təzə uşaqlardır, köyünün uşaqlar yoxdur, verən nəticə yoxdur tələblərinə. Belə bir müəllimin yanına qoymaq olmaz uşağı. Eduard Məmmədov bildirir ki, bir idmançının Avropa və ya dünya çempionu olması onun məşqçi olabilməsinə əsas vermir. Bunun üçün həmin idmançı məşqçiliyi üçün xüsusi kurslar keçməlidir. Dırnaq arası müəllimlər indi bu dəqiqə kim idmanla məşğul olur, sonra bir qrup yaradır, başlayır məşqçili seçmək. Məşqçi, məşqçili təhsili almalı. Bu insan kurslar keçməlidir. Ola bilər sən idmançı kimi məşq eləmirsən, amma məşqçi kimi fəaliyyət tamam başqa görsən. Psixoloq baş verən bu hadisənin bundan sonra cəmiyyət üçün həyəcan təbiri olacağının qənaətindədir. Ümid edirəm ki, bu digər müəllimlər üçün də artıq bir sos olar ki, uşaqla ehtiyatlı davranılmalıdır. Onun hələ bədəni necə ki, bərkimiyib, psixologiyası da bir o qədər həlimdir, hələ bərkimiyibdir. Onun bölməsi, bərkiməsi üçün onun təcrübə yığılması lazımdır. Həyatla hələ çox tanış olması gerekir. TV Müsavat olaraq ötən gün uşağın ailə üzvləri ilə müsahibə götürərkən sarsıdıcı faktla üz-üzə qaldıq. Belə ki, 7 yaşlı Fəridin atası və babası məşq zamanı Mehman Xəlilovun qanında psixotrop maddə aşkar edildiyini bildirdilər. Sonra da mənə bir fakt çatdı ki, uşaqlarla məşğul olan zamanı adını mən onu bilmirəm. Nədir, nə olan şeydir. Yəni, qanından o çıxıb. Narkomandır o. Yəni, anasına da dedim indi. Yəni onun qanından da narkotik çıxıb. İndi bilməm, hansı narkotik çıxıb? Narkotik çıxıb. İndi, axır narkotik çıxıb onun bədənindən. Məşqçi Talih Məmmədov deyir ki, yaxşı olardı ki, idmançıların uğurları ilə yanaşı onların psixologiyasını da müəyyən edə biləcək qurum yaradılsın. Belə olan halda valideynlər övladlarını daha güvəniləcək məşqçilərə etibar etmiş olarlar. Ümumiyyətlə bir qurum yaranmalı, mənim yaralı yerimdə həqiqətən. Yerindən duran 3 nəfəri zal atır, 50-60 dənə tələbə yığır, ərəsindən 50-60 madın pul alır, uşağa dərk edir. Halbuki uşaqların içindən dünya çempionu çıxar, çıxar.
var deyə məşqinin məşqili təcrübəsi olmadığına görə uşaqlar məhv olub çıxır gedir. Bunlarla maraqlanmaq lazımdır ki, hər yerindən duran gəlib məşqili eləyə bilmək. Məşqəb-məşqəb araşdırılmalıdır ki, bu insan haradan gəlib, nə işlə gəlib, bir müayənədən keçməz. Bəlkə onun çıxı həqiqətən nə olsun, normal idmançı da Avropa Dünya Çempionu lap olsun. Normal indi idmançı da ölkənin fəxridir. Amma sən onun psixologiyasını bilmirsən, ölkəsi üçün bir şeylik lap gözəl. Amma bunun gəlib sıxı problemi varsa, kimsə balasını bədbəxt, kimsə alətini bədbəxt eləyəcəksə, bu niyə məşq işləməlidir? Eduard Məmmədov bütün qurumlarda işləyən əməkdaşların bəlli zamanlarda psixoloji testlərdən keçməsi və yoxlanılmasını vacib hesab eləyir. Biz polis olaraq ildə 2 dəfə biz həmişə analizləri veririk. Bütün analizləri, əsas qanunun analizləri və ümumiyyətlik polis yox. Mən istəyərdim ki, müəllimlərdə, hansı ki, insta, idmanda, onlar hamısı hər 6 aydan bir, 1 ildən bir analizləri verməlidir, qan analizlərindən ki, bu nə qıdalanır, nə yiyir bu adam, bu nə içir, nə istifadə edir. Biz də ümid edirik ki, baş verən bu hadisə sözün əsl mənasında bizə, cəmiyyətimizə dərs olacaq. Əgər gələcəkdə Azərbaycanın adını ucaldan idmançılar yetişdirmək istəyiriksə, fiziki gücdən öncə həmin gəncləri psixoloji olaraq da sağlam yetişdirməliyik.